Katangensin kiçiklik düsturu bilirsiniz ki özündən arka tangens kökdə 3 plus pikadan gedir asimptotuna qədər pi üstəgələ pikaya qədər. Katangens kökdə 3-ü alır pi bölünsün 6 plus pikadan. Sağ tərəf isə pi üstəgələk pi k. Heç bir tərəfdə qapalı deyil. Bizdən istəyir ki, biz bunu 0-180 intervalında olan həllərində bax. Əslində, biz bu saat nə edəməliyik? Biz 1, 2, 3, 4, bu 4 ədədə ədəd 9 üzərində qeyd eləməliyik, sonra onları kəşdirməliyik. Intervalları qurmalıyıq və kəşdirməliyik. Amma qısa nə edə bilərik? Bu 4 ədədin içərisində ən kiçiyi ilə ən böyüyünü tullaya bilərik. Yerdə qalanlar bizimdir. Ən kiçiyi 0, ən böyüyü 180, fərq yoxdur hansı 180-i tullayacağımız, onsuz da birini tulluyur, biri qalır. Bizə qaldı pi bölək 6, bir də pi. Heç bir də daxil deyil. Sinusun böyüklük düsturu. Sinusun böyüklük düsturu gedir özündən pi minus özünə. Yəni, özü 2-də 1-i harada alır? Pi bölünsün 6 plus 2 pi k. Kiçikdir argumentimiz, o da kiçikdir. Pi minus özünə. Yəni, orada yazdığımızı bura köçürdürük. Pi minus şəkli. Sol tərəf olduğu kimi qalır, pi bölü 6 plus 2 pi k. Sağ tərəfdə pi-dən çıxanda 6-da 5 pi plus 2 pi k. Dedik, 4 kökümüz var, 1, 2, 3, 4. Ən kiçiyi ilə ən böyüyünü atırıq, yerdə qalan bizimdir. Ən kiçik gördüyüm qədəncə 0-dır, ən böyük gördüyüm qədəncə 150-dir, çünki 90-dır, azdır. Bunu da atırıq. Bizə qalır buradan 30, buradan qalır 90. Ancaq diqqət eləsək, bizim özümüzdə bərabərlik yox idi deyə bu pi bölü 6 açıqdır. Pi bölü 2 isə bizdə burada qapalıdır. Katangensin böyüklüyü. Katangensin böyüklüyü gedir pi k-dan özünə, yəni asimptotdan özünə qədər. Pi k o dəyişməzdir. Kiçikdir. Argument o da kiçikdir və-yə bərabərdir. Burada bir maraqlı məqam var ki, nəyə görə mən bir tərəfə kiçiklik, bir tərəfə kiçik və-yə bərabərlik yazdım? Bu bərabərlik burada varsa niyə hər iki tərəf daxil eləmədim? Çünki dedi, bu asimptotdur. Asimptot elə bir xəttdir ki, bizim funksiyamızın qrafiki sonsuza dək həmin xəttə yaxınlaşır, amma heç vaxt o qiyməti almır. Ona görə də bu heç vaxt daxil olmur. Onu da sonra deyirik özünə. Özü o demək ki, bu qiyməti harada alır? 60 dərəcə plus pikadan. Yenə dindi, 4 qiymətimiz var. 0-dır, pi bölə 3-dür, 0-dır, 180-dir. Deməli, 0, 60, 0, 180. Ən kiçiyi 0, ən böyüyü 180. Yenə özü aldığımız qaldı bizə. Mən dedim ki, ehtiyatlı olun, burada açıqdır, buradan qapalıdır. Kosinusun kiçikliyi. Kosinusun böyüklüyü bilirsiniz, mənfi özündən özünədir. Kiçikliyi isə yerlər dəyişir, sağ tərəfə dövrünə əlavə edirik. Ümumiyyədə olur, özündən 2 pi minus özünə. Özü, o demək kökü nədir? Pi bölək 4 plus 2 pi k. Kiçik və-yə bərabərdir. Argument, o da kiçik və-yə bərabərdir. 2 pi minus dediyimiz o kök, özü. Pi bölək 4 plus 2 pi k. Sol tərəfi saxlayırıq. Burada bir də bir şey fikir verin. Bayaq katangensdə dedik ki, asimptot daxil olmur. Çünki almır o qiyməti. Amma burada asimptot yoxdur deyə hər iki tərəfi daxil eləmişim. Pi bölək 4 plus 2 pi k. Kiçik və bərabərdir. X kiçik və bərabərdir. Burada çıxanda 4-də 7 pi plus 2 pi k. Deməli, 1, 2, 3, 4 dənə qiymətimiz var. Ən kiçiyi 0-dır. 4-də 7 pi ən böyüyüdür. Onda qaldı pi bölək 4 və pi bölək 2. Pi bölək 4 də qapalıdır, pi bölək 2 də qapalıdır. Demişdik ki, çevirmə düsturu varsa tədbiq edin. 90 ad dəyişdirəndir. İşarənin dərdini çəkmirəm, çünki onsuz da cüt dərəcədəndir. Cüt dərəcədən o işarə dəyişəsi deyil onsuz da. 1 minus 2 sinus kvadratı x, daha doğrusu alazda t, böyükdür 0-dan. 1 minus 2 sinus kvadratı bu kosinus 2 alfanın düsturudur. Deməli, bu kosinus 2 t böyükdür 0-dan. Gəldik ki, kosinusun böyüklük düsturuna. Kosinusun böyüklüyü də dedik ki, özündən, daha doğrusu mənfi özündən özünə gedir. Mənfi özü o demək ki, 0-ı harda alır, onun əksi. 0-ı alır bu, 90-da demək alacaq mənfi 90 plus 2 pi k-da. Kiçikdir argument, o da kiçikdir. Özü pi bölək 2 plus 2 pi k. Yəni, solda yazdığımız təzən burada yazdıq. Solda mənfi idi, sağda müsbət. Hər tərəf 2-yə bölürük. Mən pi bölək 4 plus pi k. Kiçikdir, t kiçikdir. Pi bölək 4 plus pi k. Deməli, bu hissəyə fikir verək, biraz da dəyək desək, bu hissəyə.
Sinusun argumenti de. Sinusun argumenti bilirsiniz ki, mənfi sonsuzluq sonsuzluqdur. Baxmayaraq ki, sinus mənfi sonsuzluq sonsuzluqda qiymətlər ala bilir. O aralıqda ala biləcəyi sinusun özünün ala biləcəyi qiymətlər mənfi 1-1 parçasıdır. Mənfi 1-1 hal-hazırda burada bizdə radian ölçüsünü ifadə edir. Yəni, biz onu dərəcəyə çevirək, görək nə göstərir. Bu, bizə deyir ki, mənfi 57 dərəcə, 57 dərəcə parçasında kosinus müsbətdir. Görək, düzmü deyir. Biz bilirik ki, kosinus müsbət olduğu aralıq mənfi 90-dan 90-a qədərdir. Mənfi 57 onda təxminən buralarda bir yerdədir. Müsbət 57 də buradadır. Bu, biz bildiyimiz qədərincə, buradan bura qədər müsbətdir. Buradan bura qədərsə, sözsüz ki, müsbətdir. Çünki həmin aralığın içərisindədir. Demək, onda belə çıxır ki, bu, doğrudan da müsbətdir. Bəs hansı aralıqda müsbətdir? Bütün həqiqətlər çoxluğunda. Çünki x hər şey dedik, ala bilir. Onda mən belə çıxır ki, cavab A-bəndi. İfadənin mənası. Cütərcün kökün altında olan ifadənin mənasının olması üçün gərək o mənfi olmasın. Sinusun böyüklük düsturuna gəlsək, o gedir deməli özündən pi-min sözünə. Özü sıfırı harda alır o deməkdir. Alır sıfır, üstə gələk ki, pi-qada. Yəni, sadəcə ki, pi-qada. Kiçik və bərbərdə argument, kiçik və bərbərdə pi-minus sıfır, üstə gələk ki, pi-qada. Qəsdən açıq yazıram, anlaşılsın. Deməli, sol tərəfində ki, pi-qada. Sağ tərəfə isə pi-plus ki, pi-qada. Bu intervalda bunun mənası var. 2. 180 adını saxlayır. Sinus tan. 180 minus 2-ci rübdür. 2-ci rübdə sinusun işarəsi müsbətdir. İşarə qaldı. 360 dərəcə tam devirdi. Devrə atdıq. Qaldı mənfi t. Kosinus mənfinin öhdəsindən gəldi içəridə olduğu üçün. Cüt funksiyadır çünki. Qaldı kosinus t. Böyükdür 2-də birdən. Sol tərəf bizə verir sinus 2t. Çünki sinus 2 harfanı düsturudur. Sinus 2t. Böyükdür 2-də birdən. Sinusun böyüklük düsturu. Dedik, özündən, pi minus özünə. Özü, 2-də 1 qazanır pi bölü 6 plus 2 pi qada. Kiçikdir argument, o da kiçikdir. Pi minus özü, yəni solda yazdığımız. Sol tərəf qalır. Argument ələk qalsın. Pi-dən çıxanda eləsin 6-da 5 pi plus 2 pi qada. Və hər tərəfi gəlin 2-yə bölək ki, bizə t lazımdır. 2-yə bölsəyəndə olar pi bölək 12 üstə gələk pi qa və 5 pi bölək 12 üstə gələk pi qa. Bunun 0 pi parçasında həllərini soruşur bizdən. Biz tapdığımız 15 dərəcə, 75 dərəcə, 0 dərəcə, 180 dərəcə. Dedik, ən kiçiyini tuluyuruq, ən böyüyünü atırıq, nə qalırsa qalır. Deməli, qalır pi bölək 12 və 5 pi bölək 12. Müsbət olduğu aralıq deyir, deməli, böyük sıfır axtarırıq. Onda tangens 3x böyükdür sıfırdan. Tangensin böyüklüyü dedik ki, özündən asimtotuna qədər dəyişir, pi bölək 2 plus pi qaya qədər. Özü sıfırı qazanır pi qadan. Kiçikdir argument, o da kiçikdir. Pi bölək 2 üstə gələk pi qa. Hər tərəf 3-ə bölək. Pi qa bölünsün 3, kiçikdir x kiçikdir. Pi bölünsün 6, pi qa bölünsün 3. Hər tərəf 2-yə bölək. 2 sinus 2x, kosinus 2x, böyük və bərabərdir. Kökdə 2 bölək 2. Sol tərəf bizə sinus 4x verər. 2 qat bucağın argumentinə görə. Alınır sinusun böyüklüyü. Sinusun böyüklüyü də artını içərisində təkrarlayır ki, özündən pi minus özünədir. Kökdə 2 bölək 2-ni qazanır 45-də. Pi bölək 4 plus 2 pi qa. Kiçik və bərabərdir argument 4x. Kiçik və bərabərdir pi minus özünə. Pi minus pi bölək 4 plus 2 pi qa. Hər tərəf 4-ə bölürəm. Bunda çıxıb birbaşa bölərəm 4-ə. Pi bölək 16. Pi qa bölünsün 2. Bunu 4-ə böldüm. X qaldı. Yazmıram ona qədər. Pi-dən 4-də 1-ini çıxsam eləyəcək. 4-də 3. 4-də bölsəm 16-da. 3 pi plus. Pi qa bölünsün 2. Uclar daxil olmaq şərti ilə. Çünki bərabərlik var. Gördüyünüz kimi kosinusdan asılı kvadrat bərabərsizlikdir. Toplayanda 3 eləsin, vuranda 2 eləsin. Və yaxud da ki, əmsalları toplasanız görərsiniz 0 eləyir. Əmsalları toplayanda 0 eləyirsə əgər, köklərdən biri 1-dir. Biri sərbəstin birinci olan nisbətidir. Deməli, köklərdən biri 1-dir, biri də 2-də 1-dir. Ədəd oxu üzərində ardıcıl şəkildə qeyd edirəm. Bərabəri olduğuna görə daxil edirəm. 2-də 1 və 1.
intervallara ayırıram. Baş ətimizin işarəsi müsbətdir, müsbətdən başlayıram və növbələşdirirəm. Sonra baxıram, sıfırdan kiçik yer, deməli, mənfi olan aralığı soruşur bizdən. Bunu soruşur. Onda belə çıxır ki, kosinus x 2-də 1-dən böyükdür və kosinus x 1-dən kiçikdir. İkisinin arasındadır, deməli, sistemin daxilindədir. Deməli, kosinus x 1-dən nə zaman kiçikdir və ya bərabərdir? Həmişə. Çünki kosinus x 1-dən, mənfi 1-dən 1-in parçasında yerləşir. Nə qiymət götürsən götür, o 1-dən ya kiçikdir, o aralıqdakı bütün qiymətlər. 1-dən ya kiçikdir, ya da 1-ə bərabər ola bilər. Bunu deməli, bu R-dir, bu hər şeydir. Kosinus böyük və ya bərabərdir 2-də 1. Kosinusun böyüklük düsturu dedik ki, özündən, daha çox mənfi özündən özünə gedir. Mənfi özü 2-də 1-i yəni harada aldı? Pi bölü 3 plus 2 pi k. Kiçikdir və ya bərabərdir argumentdən, o da kiçikdir və ya bərabərdir özündən pi bölü 3 plus 2 pi k. Bunun üzərində heç bir çevirmə aparmağa ehtiyac yoxdur. Sistemdə əgər mənfi sonsuzluq, sonsuzluq, həqiqətlər çoxluğu adında bir şey varsa, atın getsin. Çünki bununla bunu kəsməsə, onsuz da birincinin özünü verdi. 22-ci çalışma kimi həll eləmək lazımdır bunu da. Ancaq ilk növbədə ona oxşar şəkildə gətmək lazımdır. Niyə deyirəm, gətmək lazımdır? Çünki bu kosinusdur, bu sinusdur. Belə kvadrat ənlik və ya kvadrat bərabərsizlik olmur. Dəyişənlər eyni olmalıdır. Onda 2 vurulsun 1 minus sinus kvadratı x, daha doğrusu 2x. Yəni, kosinus kvadratının vəzinə eyniliyə görə yazdım. Sinus 2x minus 1 kiçikdir 0-dan. Mötərzən qrubu açıram. 2 minus 2 sinus kvadratı 2x plus sinus 2x minus 1 kiçikdir 0-dan. Mənfiyə vururam və səliqə ilə düzürəm. 2 sinus kvadratı 2x çıxaq sinus 2x 2-dən 1-nə çıxsaq 1 mənfiyə vurmuş mənfi 1 böyükdir 0-dan. Toplayanda 1 eləsin, amma vuranda mənfi 2 eləsin. 2 ilə mənfi 1. AC qaydasını tapdığıma görə A-ya bölürəm. Və ya da yenə misallar cəmi məsələsini gedə bilərsiniz. 2, mənfi 1, mənfi 1 toplayanda 0 eləyir. Köklərdən biri 1-dir, biri də sonuncunun birinci olan nisbətidir. Deməli, onda köklərimiz 2 dənədir. Biri sonuncunun birinci olan nisbətidirsə, mənfi 2-də 1-dir. Biri isə dedik, hökmən 1-dir. İntervallara ayırırıq. Baş ədimiz müsbətdir, növbələşdiririk. Böyüklükdür deyə müsbət yazılan intervallara gedirik. Onda belə çıxır ki, sinus 2x kiçikdir mənfi 2-də 1-dən və sinus 2x böyükdür 1-dən. Bir gəlik. Sinus 1-dən nə zaman böyük qiymət alır? Heç vaxt. Çünki mənfi 1 parçasından heç bir nöqtə, heç bir qiymət 1-dən böyük deyil. Borç çoxluq. Sinusun kiçiklik düzdürüm. Özündən pi minus özünə. Özü mənfi 2-də 1-i harada alır desələr, deyirəm mənfi 30 dərəcədə. Plus ümumi devrim. Kiçikdir. Argument o da kiçikdir. Pi minus özü, yəni bax, bu yazdığımız. O da olur plus. Pi bölü 6 plus 2 pi k. Bir qədər sadələşdirmə aparıb bunun özünü götürməliyik. Çünki birgəliyin içərisində boş çoxluq varsa onu ata bilərsiniz. Çünki boş çoxluğu nə isə birləşdirsəniz, o birisi bunu doldurur. Bu mənada demək olar. Mən pi bölünsün 6 plus 2 pi k. Burada da qalır 6-da 7 pi plus 2 pi k. Bunu iki üsulla izah edəcəm. Bir kömək bucağının daxil edilməsi ilə, bir də bir başa düsturumuzdan. Bir başa düsturdan artıq bu günləri istifadə eləmişik. Kömək bucaqdan başlayaq. Kömək bucağının daxil edilməsi deyilikdə nəyi nəzərdə tuturlar? Hər iki tərəfi kök hatta a kvadrat plus b kvadratına bölürlər. Yəni, buradakı 1, 1 kvadratlarını topluyurlar. Kökün altında nə alınsa ona bölürlər. 1-in kvadratı 1. 1-in kvadratı 1. Topladım 2. Kökdən 2-dən çıxmadı. Mən kökdə 2-yə bölürəm. Hər birini hədbəhəd kökdə 2-yə bölürəm. 1 bölə kökdə 2. Kosinus x. Bunu da böləndə yenə 1 bölə kökdə 2. Sonra fikirləşirəm ki, bu sinusun toplama düsturunun açılışıdırsə əgər, düzülüş belə getməlidir. Sinus, kosinus, kosinus, sinus. Bu sinusdursa, deməli bu kosinusdur. Kosinus bunu alır 45 dərəcədə. Bu kosinusdursa, bu sinusdur. Sinus da alır onu 45 dərəcədə. Yeri gəlmişin başqa qiymətdə almamalı idi. 1 bölə kökdə 2. Bu sol tərəf gördüyünüz kimi sinusun toplama düsturuna gəldi. X plus pi bölə 4. Böyük və bərabərdir 1 bölə kökdə 2. Və bundan sonra başlayırıq davam eləməyə. Trigonometrik bərabərsizlik kimi. Sinusun böyüklüyü düsturu bilirik ki, özündən pi minus özünə gedir. Özü, o demək ki, 1 bölə kökdə 2-ni harada alır? Pi bölə 4 plus 2 pi qada. Kiçik və bərabərdir argument. Bu da kiçik və bərabərdir. Pi minus
Yenə özü. 2 pika. Sadələşdirək müəyyən qədər. Pi bölək 4 burada gəlsin, orada keçsin. Bura gəlsə, tam islah gedir 2 pika. Bura gəlsə, toplanılır 90 edir. 180-ə 90-ı çıxanda 90-ı qalır. Plus 2 pika. Və salam. Çalışmanın həlli bundan ibarət. Ancaq bir də dedik ki, bir qədər yığcam getmək olardı. Yığcamlıq nədən söhbət gedir burada yığcam deyəndə? Bu iki gediş ki var ortada, bu iki gedişə bizim ehtiyacımız qalmayacaq. Biz birbaşa bura gələcək. Bu görək necə edirik. Dedik cəmin hasilə çevirməsi düsturuna görə, eyni bir bucağın sinusu ilə kosinusunun cəbri cəmində belə bir düstur var. Kökdə 2, sinus yazsam əgər, birinci sinus gəlir deyə sinusun argumenti, işarə qalır və pi bölək 4 yazılır. Fikirləriniz birbaşa getdi, yora çıxdı. Bu da gördüyünüz kimi hər tərəf kökdə 2 böləndə olur bizim aldığımız otəndir. Daha doğrusu bərbarsızdır. Damından sonrasını davam eləmirəm, çünki eyni şeyi indicə həll elədik. Qəsdən niyə göstərdim? Çünki bundan qabaq ki, 25-ci çalışmada sizə kömək bucağı daxil eləmək lazım gələsiydi. Ona görə də göstərdi ki, yəni yadda qalsın. Gəlin, hər tərəfi 2-yə vuraq. Məqsədim nədir? 2-yə vursam, bu olacaq məndə sinus 4x. Birbaşa da elə yazıram. Sinus 4x. Davamını köçürürəm kosinus 4x. Kosinus 8x. Üstə gələk. Bunu 2-yə vursam, 2-də 1. Sinus 2x, kosinus 18x, kiçik və vurdu, bu da 2-yə vurdum, 2-də 1. 1 də 2-yə vururam. Bunu 1 də 2-yə vuranda bu eləyir sinus 8x. Vuraq kosinus 8x. 2-yə vursam sinus 2x, kosinus 18x. 2-yə vursam 1. 1 daha 2-yə vururam. 2-yə vuranda eləyir sinus 16x, plus 2 sinus 2x, kosinus 18x, kiçik və vurdu, 2-də. Sinus 16x-ə müvəqqəti olaraq əldə edirəm. Üstə gələk. Bu sinusla kosinusun hasilinin cəmə çevrilməsidir. Biri sinus, biri kosinus olanda bilirsiniz ki, hər ikisi sinusa çevrilir. Arada da plus işarəsi olur. Qabaqda 2 var deyək, 2-də 1 yazmıram. Onda olur deməli sinus. Bunların cəmi 20x. Üstə gələk sinus bunların fərqi. 2x-dən 18x-i çıxsa mənfi. O deyilir mənfi 16x. Bu ifadə əks ifadələr, çünki mənfi qarşıya çıxacaq. Bunlar getdilər, qaldı kiçik və yəbərdir 2-dən. Sinus 20x 2-dən kiçik və yəbərdir, bu həmişə belədir. Çünki sinus 20 mənfi 1-1 parçasında qiymət alır. Bu parçadan götürmüş istənilən qiymət 2-dən kiçikdir. Ona qədər cavab, mənfi sonsuzluq, sonsuzluq. Təyin oblası deyəndə, cütərcün kökün altında durduğuna görə mənfi olunmalıdır. Onda kosinus x böyük və yəbərdir, 2-də 1-dən mənfi 1 gəldi, 2-yə bölündü. Kosinusun böyüklüyü düstur dedik mənfi özündən özünə. Mənfi 2-də 1-i qazanır, pi bölü 3-də, plus 2 pi qayla. Argument gedir özünə, pi bölü 3, plus 2 pi qayla. Hər iki tərəfin işarəsi mənfi olmadığından kvadratı yüksətmək olar. Onda eləyər kosinus kvadratı x böyüklü 4-də 1-dən. Hər tərəf 2-yə vururam, tərtib indirmək rahat olsun deyə. 2 kosinus kvadratının əvəzini yazıram. 1 plus kosinus argumentin 2 qatı. Onda kosinus 2x böyükdür. 1-dən 2-də 1-ni çıxanda 2-də 1, ancaq sağa keçdiyini görür, mənfi 2-də 1. Kosinusun böyüklüyü, dedik, mənfi özündən özünə. Onda mənfi. Kosinus 2-də 1-i almalıdır pi bölü 3-də. Ancaq mənfisi var deyə, pi minus pi bölü 3-də. Birbaşa da yaza bilərdik. Kiçikdir argumentdən, o da kiçikdir. Yenə pi minus pi bölə 3. Çünki mənfisini bilirsiniz ki, pi minus da alır. Nə tək dinə cürtdür arkosinus? 2 pi qan. Deməli, onda mənfi 3-də 2 pi plus 2 pi qan. Kiçikdir 2x, kiçikdir. 3-də 2 pi 2-yə bölək. Gördüyünüz kimi hasil müsbətdir. Hasili müsbət olması üçün ya hər ikisi müsbət, ya hər ikisi mənfi olmalıdır. Tutaq ki, mən düşünürəm ki, hər ikisi mənfidir. Onda baxıram ki, ziddiyyət təşkil edir. Çünki cütərcün kökün altındakı ifadələr mənfi ola bilməzlər. Ancaq müsbət qiymət və sıfır ala bilərlər. Sıfırın da burada yeri yoxdur, çünki bərabərlik yoxdur. Onda deyirik ki, kosinus x müsbətdirsə, görəndə hökmən bu da müsbət olsun. Biz də çox gözəl bilirik ki, əgər ifadələrdən birinin
müəyyən bir qiymətləri almağı digərində məcbur eləyirsə ki, müəyyən başqa bir qiymətləri alsın, o demək ki, onlar birbirindən asılıdırlar. Yəni sistemdir. Yox, ya bu ola bilər, ya bu ola bilər. Elə bir şey olsa, ifadə olsa, bu birgəliyidir. Bizdə hal-hazırda sistemdir, yəni kəsişmədir. Kosinusun böyüklük düsturudur hər ikisində. Kosinusun böyüklüyü demişdik ki, mənfi özündən özünədir. 0 alır 90-da, onda mənfi 90 plus ki, pikadan getməlidir. Daha argumenti yazmıram, orta da onsuz da x-dir. Özünə. Burada da yenə özünü, mənfi özündən özünə, bu dəfə 45-də alır. Mənfi bölək 4 plus ki, pika və pi bölək 4 plus ki, pika. Yeri gəlmişkən burada bir məqama toxunmaq olardı əzəldən. Heç bu birincini həll eləməyə ehtiyac yox idi əslində. Adi bərbərçilik dərsində dəfələrini danışdığımız bir şey. Burada kosinus müsbət ədəddən böyükdür. Burada kosinus sıfırdan böyükdür. Müsbət ədəddən böyük olan ifadə sıfırdan sözsüz ki, böyükdür. Bir də sonra bunları kəşdirmək lazım gələcək, o da bizə xeyir eləyəsi deyil. Vaxtımız hər halda çox edəcək. Deməli, cavab bu qalmalıdır. Hər gün saat 02:00, 04:00 və 14:00-16:00 aralığında şirkətin kompüterlərində məlumatların mühafizəsi üçün backup əməliyyatı icra edilir. Bu prosesə sərf edilən müddəti divar saatına əsaslanaraq trigonometrik bərabərsizliyin həlli şəklində konkret yer kosinus ilə ifadə edin. Bilirsiniz ki, saat 2-dən, istər gündüz saatı olsun, istər gecə saatı olsun, saat 2-dən saat 4-ə qədər nəzərdə tutur. Saat 2-dən saat 4-ə qədər biz bu xətti birləşdirsək, biz bu ikisinin arasını nəzərdə tutarıq, bu hissəni. Kosinusun dilində bu, demək ki, bu xəttdən sağ tərəf, sağ tərəfə getmək böyük deməkdir. Deməkdə bu kosinus x böyükdür. Baxaq görək, misal üçün, bu neçə dərəcəni ifadə edir bizdə? Heç birbaşa kosinusun böyüklüyü soruyu kimi yazmasaq da olar. Amma daha bərabərsizliyi ifadə edin dediyinə görə yazacağım hal-hazırda. Bura baxın, bir də bura baxın. Burada 2 ilə 3-ün arasında 5 dəqiqə var. Bu 5 dəqiqə, 1 dəqiqəniz 6 dərəcədən hesablasanız 30 dərəcə eləyir. Demək, onda belə şey ki, burada 30 dərəcədir. Burada 30 dərəcədir. Ancaq de gəl ki, bu aşağıdadır, mənfi 30 dərəcədir. Yəni, birbaşa artıq deyə bilərəm ki, bu mənfi 30 dərəcədən müsbət 30 dərəcəyə qədər dəyişən hissədir. Niyə burdan o tərəfə oxuyulur? Çünki riyaziyyat bilirsiniz, sadə əqrəbin əksini oxuyur. Yuxarıdan aşağı bu şəkildə oxunur. Yəni, cavab çıxmalıdır hal-hazırda. Mənfi pi bölək 6, pi bölək 6. Üzərinə də dövrün gəlsə 2 pika, nöqtə virgül, üzərinə dövrün gəlsə 2 pika. Bu şəkildə bir cavab çıxmalıdır. Amma bir daha yenə də təkrar edəyəm ki, bizdən soruşduğuna görə bərabərsizlik şəklində həll edən, gəlin belə də göstərək. Deməli, 30 dərəcədən söhbət gedirsə burada, bu 30 dərəcədən nə alır məsələsi? Kosinus 30 dərəcədə bilirsiniz, alır 2-də kökdə 3. Biz də deyirik, bundan sağ tərəf lazımdır, onda 2-də kökdə 3-dən böyüklük lazımdır. Kosinusun böyüklüyü də bilirsiniz ki, mənfi özündən özünə gedir. Deməli, onda 2-də kökdə 3-ü harada aldı? Mənfi 30 plus ki, pikada özünə getdi, pi bölü 6 plus ki, pika. Cavab